Çinin mərkəzi və şərq əraziləri də güclü qarın əsarətindədir. Qarlı hava şəraitindən ən çox ziyan çəkən Hubei əyalətində nəqliyyatın hərəkətində ciddi problemlər yaranıb. Yolları buz bağladığından 4000-ə yaxın avtomobil yolda qalıb. Əlverişsiz hava şəraiti dəmir yol nəqliyyatının da işinə təsirsiz ötüşməyib. Uhanda yüzlərlə qatar reysi təxirə salınıb və ya ləğv edilib. Uhan hava limanında bir sıra aviareyslər ləğv olunub. Hunan əyalətində isə güclü qar səbəbindən yerli yarmarkanın tavanı qismən uçub. Nəticədə bir nəfər həlak olub, 13 sakin yaralanıb.